Son günlərdə əsil futbol azarkeşlərinin əsəblərini alt-üst edən milli komandamız və onun baş məşqçisi Fernando Santuşla bağlı şok faktlar üzə çıxıb. Yığmamız bu dəfə öz mənafeyini qardaş ölkə klubu Beşiktaşa qurban verib. Xəbəri oxuyarkən sözün əsil mənasında tüklərimin biz-biz olması ilə yanaşı həm də çox utanc hissi keçirdim. Bu cür oyunlara alət olan milli komandamız üçün bir də utanmadan azarkeşlərdən dəstək istəyirlər. Sportinfo saytında yer alan yazını sizə olduğu kimi təqdim edirik. Amma əvvəla sizdən bu videonun daha çox izləyici qarşısına çıxması üçün bəyəni butonuna tıklamağı, kanala abunə olmağı və sonunda fikirlərinizi şərhlərə yazmağınızı xahiş edirik. Beşiktaş cəzalanmasın deyə misli rəhbərliyi Santuşu Azərbaycan millisinə gətirib. Azərbaycan futbolunda ağla gəlməz hadisələr bir-birini əvəzləməkdə davam edir. Biz son 30 ildə demək olar milli ilə hər bir şey görmüş və rastlaşmışdıq. İnanmırdıq ki, artıq futbol sevərləri nə iləsə təəccübləndirmək mümkündür. Lakin bugün əldə etdiyimiz məlumat bir daha sübut etdi ki, futbolumuzda hələ sensasiya limiti dolmuyub və yeni sürprizlər hər an gözləniləndir. Yəqin ki, başa düşdünüz, söhbət onun yeni təyin edilmiş baş məşqçisi Fernando Santuşdan gedir. Sən demə, Portuqaliyalı mütəxəssisin Azərbaycana gəlişi Beşiktaşı böyük bir xərcdən qurtarıb. Belə ki, bu ilin aprelində İstanbul klubundan istifaya göndərilən Santuş bir müddət ona ödəniləcək 1 milyon avro təzminatı almadığına görə FIFA-ya şikayətə hazırlaşıb. Qara Qartalı isə transfer qadağası təhlükəsindən tanınmış iş adamı, klubun sabiq prezidenti Yıldırım Demirören qurtarıb. Belə ki, Sportinfo redaksiyasına Beşiktaşdan daxil olan özəl məlumata görə, Demirörenin təklifi Portuqaliyalının da lap ürəyindən olub. Gəlin necəsini öyrənək. Azərbaycan futbolunda nəzarəti ələ keçirən mislinin də sahiblərindən olan Yıldırım Demirören onun FIFA-ya şikayəti geri götürməsinə qarşılıq olaraq Azərbaycan yığmasında işləməyi təklif edib. Bununla razılaşan Santuş beləcə mislinin dəstəyi və göstərişi əsasında millimizə gəlib. Halbuki AFFA rəhbərliyi daha fərqli adlar üzərində seçim etməyə hazırlaşırdılar. Bununla da bir daha sübut olunur ki, futbolumuz peşəkarcasına idarə edilmir və müxtəlif müdaxilələr özü də xeyrimizə olub-olmayacağı hələ şübhə doğuran qərarlar davam etməkdədir. Başa düşürük, biz Türkiyə dövləti ilə bir millət iki dövləti və qardaş qardaşın dar günündə ona dəstək olmalıdır. Amma qardaşın özü canı ilə əlləşirsə, son nəfəsini niyə sən kəsəsən axı, ay Beşiktaş? Sənin 1 milyonun yoxdurmu? İndi Beşiktaşın bir ilə qalxdığı səviyyəyə baxın, adamlar Hollandiyalı cavan perspektivli, uğura ac olan baş məşqçi gətirdilər. Heyətlərini o dərəcədə dəyişdilər ki, keçən mövsümki klubdan əsər-əlamət belə qalmadı. Bizim milli də fizika qanunlarını alt-üst edərək yerində addımlayıb geri gedir. Onsuz da biz azarkeşlər öyrəşmişik milli fasiləsində qan ağlayıb, Qarabağ Avrokuboklarda oynayanda göz yaşımızı silməyə. Azərbaycan Xalq Cümhuriyyətinin banisi Məhəmməd Əmin Rəsulzadə demişkən bir gün həqiqət parlayacaq. Elə o parıltının verəcəyi istilik hesabına ilk yananda bunun səbəbkarları olacaq.